VAR niye sustu? Qarabağ penaltı istədi. Hakim görmədi. Çempionlar Liqasının əsas mərhələsinin 3-cü turu çərçivəsində keçirilən Atletik Bilbao Qarabağ maçında qalmaqallı penaltı epizodu gündəmdədir. Oyunun 72-ci dəqiqəsində Qarabağın futbolçusuna qarşı aydın qayda pozuntusu baş versə də, Xorvatiyalı baş hakim Igor Payac penaltı təyin etmədi. Daha da təəccüblüsü, o, VAR-a belə baxmağa ehtiyac duymadı. Türkiyəli sabiq FIFA referiləri Mustafa Çulcu və Bünyamin Gezer epizodu dəqiq penaltı adlandırıblar. Hətta VAR-da oturan hakimin də şübhəli keçmişi xatırladılıb. Mustafa Çulcu, Silva topa oynayır, amma rəqib oyuncu onu dabanından vurur. Aydın penaltı idi. VAR-da Ivan Bebek idi. Bu adamın özü də keçmişdə qalmaqallı qərarlarla yadda qalıb. Qərar dəyişsəydi, hesab 2-1 olduğu anda Qarabağ penaltı fürsəti ilə maçı bərabərləşdirə bilərdi. Amma olmadı. Finalda isə nəticə 3-1. Sual izləyicilərə. Sizcə bu epizodda Qarabağın haqqı tapdalandı? UEFA niyə bu cür hallara qarşı tədbir görmür?